Sumqayıtda yollarda hərəkətin təhlükəsizliyini təmin etmək məqsədi ilə reyd keçirildi. Reyd Sumqayıt Şəhər Polis İdarəsi Dövlət Yol Polisi Şöbəsinin əməkdaşları tərəfindən reallaşdı. 2 saatdan çox davam edən reyd zamanı avtomobili nasaz idarə edən, ötmə əməliyyatını düzgün yerinə yetirməyən, cərimələri ödəməyən, sənədləri qaydasında olmayan sürücülər müəyyən olunub. Həmin avtomobil sahibləri saxlanılaraq onlara inzibati protokol tərtib olunub. Reyd zamanı minik avtomobillərinin sürücüləri saxlanılaraq maarifləndirmə işləri aparılıb. Təhlükəsizlik qaydaları izah edilib. Yol polisi sürücülərə yola çıxarkən daha diqqətli olmağı tövsiyə edib. Ümumilikdə reyd zamanı 30-a yaxın sürücü barəsində inzibati protokol tərtib edildi. Qeyd edək ki, belə reydlərin keçirilməsi bundan sonra da davam etdiriləcək. Gülü Əliquliyeva, Valid Kərimov, Dünya TV.